Prezident İlham Əliyev Tacikistanın Prezidenti Emomali Rəhmanın dəvəti ilə Mərkəzi Asiya Dövlət Başçılarının 5-ci Məşvərət Görüşündə Fəxri Qonaq qismində iştirak etmək üçün Tacikistana səfər edib. Düşənbə Beynəlxalq Aeroportunda dövlət başçısının şərəfinə Fəxri Qaraoğlu dəstəsi düzülüb. Prezident İlham Əliyevi Tacikistanın baş naziri Kohir Rasulzadə və digər rəsmi şəxslər qarşılayıblar. Səfər çərçivəsində dövlət başçısı Tacikistanın prezidenti Emomali Rəhmanla təkbətək görüş keçirir. Görüşdə ölkə başçıları qarşılıqlı əlaqələrdən məmnunluq ifadə ediblər. İkitərəfli və çoxtərəfli əlaqələrin genişləndirilməsinin vacib olduğunu qeyd ediblər. Daha sonra Mərkəzi Asiya dövlət başçılarının 5-ci məşvərət görüşü keçirilib. Prezident İlham Əliyev görüşdə fəxri qonaq qismində iştirak edib. Görüşdə çıxış edən dövlət başçısı bildirib ki, regional əməkdaşlığın bu formatı ölkələrin və xalqların daha da yaxınlaşmasına zəmin yaradacaq. Azərbaycan və Mərkəzi Asiya ölkələrinin xalqlarımızın çox əsirlik, qardaşlıq münasibətləri bağlar. Ortaq mədəni köklər, dövlətlərarası əlaqələrin möhkəm bünövrəsini təşkil edir. 30 ildən artıqdır ki, biz müstəqil dövlətlər kimi həm iki tərəfli, həm çox tərəfli formatda fəal şəkildə qarşılıqlı fəaliyyət aparırıq. Bir-birimizin müstəqilliyini, suverenliyini və ərazi bütövlüyünü dəstəkləyirik. İqtisadi əlaqələri fəal şəkildə inkişaf etdiririk. Mərkəzi Asiya və Azərbaycan artan iqtisadiyyatı, demografiyası və geosiyasi potensialı ilə dünya siyasətində strateji əhəmiyyətə malik olan vacib, vahid tarixi, mədəni, coğrafi regiondur. Mən Məşvərət Şurasının işində ilk dəfədir iştirak edirəm və əminəm ki, əminliyimi bildirmək istəyirəm ki, regional əməkdaşlığın bu formatı ölkələrimizin və xalqlarımızın daha da yaxınlaşmasına zəmin yaradacaqdır. Son 2 il ərzində mən Mərkəzi Asiya dövlətlərinə 9 səfər etmişəm. Bu müddət ərzində bütün qardaş dövlətlərin başçıları Azərbaycana dəfələrlə səfərlər ediblər. İlin sonuna qədər qarşılıqlı səfərlərin fəal dinamikası davam etdiriləcək. Prezident İlham Əliyev çıxışının sonunda bildirdi ki, bu il BMT-nin Mərkəzi Asiya ölkələrinin iqtisadiyyatları üçün xüsusi proqramı olan SPECA-nın yaradılmasının 25 ili tamam olur. Mən dəyərli dövlət başçılarına rəsmi dəvətləri göndərmişəm və bu ilin noyabrında Bakıda sammitdə sizi görməkdən məmnun olaram, deyə dövlət başçısı fikirlərinə əlavə edib.